Salam əziz dostlar, Qadrov.com saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. Tapşırığın yerinə yetirilməsinə həsr olunmuş növbəti ikinci video dərsliyində sizləri salamlayıram və əvvəlki video dərsliyimin sonunda mən belə bir cümlə işlətmişdim ki, biz növbəti tapşırığın yerinə yetirilməsi üçün hansı əməliyyatı icra eləməliyik və necə etməliyik ki, növbəti tapşırığımız reklam verən şəxs tərəfindən təsdiqlənsin. Öz istifadəçi adınız və şifrənizlə sayta daxil olduqdan sonra saytın Zarabatvoz bölməsinin bu Polini Zadani deyilən səhifəsinə keçid alırıq və mənim əvvəlcədən toplayıb hazırladığım bir neçə tapışıq nümunəsini sizə misal olaraq göstərmək istəyirəm. Və qeyd etmək istəyirəm ki, əgər siz yeni başlayan istifadəçisinizsə və bu tapışığı necə tapacağınızı bilmirsinizsə, onda siz sadəcə paparametrin bölümündən Monograzni Zadani səhifəsini seçməlisiniz və bu səhifədə təbii ki gəzişməlisiniz və hər bir səhifədə dərs olunan tapşırığı məsəl üçün oxumalısınız. Deyək ki, triklika deyilən bir tapşırıq seçmişik və bunu oxumalıyıq və nəzərə almalıyıq ki, Monograzni hökmən sətrini seçməlisiniz. Niyə? Çünki bu tapşırığı təkrar yerinə yetirə bilərsiniz. Əgər belə deyək, tapşırıqda hansısa bir çətinlik sizə rast gəldisə, təbii ki, bu tapşırıqdan istənilən vaxtı imtina eləyə bilərsiniz. Sadəcə tapşırığı bu düymə vasitəsilə bağlaya bilərsiniz. Yəni burada elə bir çətin bir şey yoxdur. Amma ümumi izah edəcəyim metodika vasitəsilə siz çox rahatlıqla istənilən tapşırığı təbii ki yerinə yetirə bilərsiniz. Əsas odur ki siz rus dilini biləsiniz. Məsəl üçün deyək ki biz əvvəlcədən hazırladığımız və bizə icazə verilən, yəni bu tapşırığı mən əvvəl yerinə yetirmişdim və artıq istifadəçi tərəfindən təsdiqlənib deyənə burada razılaşma sözü yazılıb. Və təbii ki tapşırığın hər bir tapşırığın nömrəsi verilir. Bax buna diqqət yetirin. Ola bilər ki siz tapşırığı seçilmişlər qovluğuna əlavə etməmisiniz və təbii ki bu tapşırığın nömrəsini iş masanızdakı bir bloknot faylına qeyd edin və yaxud da bir vərəqə yazın. Əgər seçilmişlər qovluğuna əlavə etməmisinizsə, yox əgər əlavə etmisinizsə, onda buna ehtiyac yoxdur. Məsələn bu tapşırığın mətni ilə gəlin tanış olaq. Çünki bu tapşırığın mətnində kifayət qədər maraqlı belə deyək bölmələr mövcuddur. İlk növbədə tapşırıq kimin tərəfindən verilir? Baxa bilərsiniz, tapşırıq üçün neçə sent ödəniləcək? Buna baxa bilərik və tapşırığı neçə nəfər yerinə yetirib buna da baxa bilərik. Təbii ki, tapşırığın yerinə yetirməsinin sayı da əhəmiyyət kəsb edir ki, bu reklamedatil, yəni bu reklam verən şəxs sizin tapşırığınızı təsdiqləyib pul ödəyəcək yoxsa yox. Təbii ki, burada bir rəqəm onu göstərir ki, bu reklam verən şəxs bir nəfər istifadəçinin işini təkzib edib ki, o bu tapşırığı düzgün yerinə yetirməyib. Bir sözlə, tapşırığın mətni ilə tanış olaq. Yazılıb, Vietnam Nivupalinət, yəni Vietnam ölkəsi bu tapşırığı yerinə yetirə bilməz. İkinci hissədə yazılıb, Miniyam IP və içi sim Guki, yəni IP-mizi dəyişək və yaxud da Guki deyilən faylı silək. Qeyd etmək istəyirəm ki, IP-ni dəyişmək elə də belə deyil, çətin əməliyyat deyil, amma diqqət etmək lazım ki, IP dəyişilərkən bəzən bu sayta girməyə bilərsən. İçi sim Guki bölümü necə təmizlənilir? Sadəcə səyyah seçilir, yəni səyyahın URL ünvanı seçilir və klaviaturada kontrol düyməsi sıxılı vəziyyətdə F5 düyməsi vurulur. Beləliklə, cookie deyilən fayllar silindi və çox rahatlıqla bu tapşırığı yerinə yetirə bilərik. Yazılıb, Sadnova IP, Vupalniyam Tolka Adin Mayova Zadani. Bu nə deməkdir? Bu da onu göstərir ki, Slava BL deyilən istifadəçinin bu saytda kifayət qədər çoxlu bu cür tapşırıqları var və bir IP-dən, IP ünvandan yalnız bunun bir tapşırığını yerinə yetirməyi bu tövsiyə edir. Və qeyd edilir ki, proxy Vupalnet nə deməkdir? Adətən IP ünvanı dəyişdirmək üçün bir neçə üsul mövcuddur. Mən bu üsulların bir neçəsini sizə sadəcə şifayı olaraq demək istəyirəm. Üsullardan biri budur ki, biz modemin kodunu, yəni modemi söndürüb yandırmalıyıq, bu IP-ni dəyişəcək. Ya kompüterə perezaqruska verməliyik, yəni yenidən yüklənmə əmri verməliyik və yaxud da xüsusi proqramların köməyi ilə, buna proxy proqramları deyirlər, bunun vasitəsilə biz IP-ni dəyişə bilərik. Amma proxy proqramlarını gördüyümüz kimi reklam verən şəxs bunu təkzib edir. Yəni yazılır ki, proxy nevupalinəs, yəni proxy-dən yerinə yetirməmək. Odur ki, məsləhət görülür ki, təbii ki, tapşırığı yerinə yetirərkən IP-ə hökmən diqqət yetirin. Və mətnində qeyd edilir. Zaxadim Vadnu ispayskavuq sistem, yəni bu aşağıda göstərilən istənilən axtarış sistemlərinin biri vasitəsilə tapşırığı yerinə yetirə bilərsiniz. Vuvizin paskavuq adnu izaprosov nə deməkdir? Aşağıdakı verilən açar sözlərindən istənilən birini bu istənilən axtarış sözlər sisteminə
daxil edə bilərsiniz və bu deyilən saytı tapırıq. Bax, belə bir saytın ünvanını verir. Görürsünüz, ulduzlar da qoyub. Bu sadəcə belə deyək, istifadəçiyə imkan verir ki, saytın adını tapsın. Saytda 2-3 belə deyək, keçidə aparmaq lazımdır. Saytın takru deyilən reklam lövhəsində 2 dənə yuxarıdakı linki vurmaq lazımdır və daska abnavleni deyilən belə deyək, reklam lövhəsində bir linki vurmaq lazımdır. Bir sözlə, aşağı hissədə də qeyd olunur ki, reklam keçidi olan saytlardan 2-3 dənə keçid əlavə belə deyək, etmək lazımdır. Nədir bu işin səbəbi? Və proverkada na proverku IP. Görürsünüz, что нужно указать для выполнения задания, yəni tapşırığın yerinə yetirilməsi zamanı nə göstərmək lazımdır? Sadəcə IP ünvanı. Və Finite Insurance düyməsini sıxıram. Beləliklə mən Yandex saytına bağlanmış oluram. Çünki bu burada təbii ki axtarış sistemi kimi göstərir. Yar.ru, yəni Yandex saytıdır. Və buradan istənilən bir açar sözünü götürürəm. Surətini çıxardıram. Copyright düyməsini sıxıb. Yandex axtarış sistemini əlavə edirəm və nati düyməsini sıxıram. Təbii ki, bu saytı tapana qədər mən hansı əməliyyatı yerinə yetirməliyəm. Gördüyümüz kimi, belə bir bizi üçün sahə ayrılır və bu sahədən biz IP ünvanı tapırıq. Yəni, götürürük, kopyasını çıxardıb yerləşdiririk və Enter düyməsini sıxırıq. Hər ehtimala qarşı biz nə edəcəyik? Mən işin səliqəli yerinə yetirilməsi üçün mən bir sıra əməliyyatları hər bir istifadəçiyə, xüsusən yeni başlayan istifadəçilərə tövsiyə etmək istəyirəm ki, ümumiyyətlə tapşırığı yerinə yetirərkən səliqəli yerinə yetirmək lazımdır ki, o istifadəçi də sənin bu əməyi qiymətləndirsin və bəzən yoxlamadan belə əməliyyatı təsdiqləsin. Bax, bu yazılan sətri mən surətini çıxartdım. Bu çox vacib olan bir məsələdir, çünki bizə öz saytından 2-3 perixod istəyir, yəni keçid istəyir. Mən linki çıxardıram. Sonra dva vexni silki potakru, bu sətri götürürəm. Bu, təbii ki, burada bizə tələb edir yalnız IP, amma mən bunu belə etmirəm, çünki səliqəli olsun deyənə, həm özüm saç-baş qalmayım linkləri vurarkən və daska abnavleni hissəsindən də, bax, bu silkanı, yəni bu sətri götürürəm və yerləşdirirəm bura. Beləliklə, biz tapışırıq üçün lazım olan mətni hazırladıq. Saytın özünü tapırıq. Deməli, saytın özü, bax, bu sayt. Fikir verin, Nelly deyilən bir saytdır və bunun üzərində sol düyməni bir dəfə sıxdım. Artıq Yandex-imi bağlaya bilərəm və bu öz sayta bağlanılacaq. Təbii ki, indi saytın strukturundan yerləşdiyi hostingdən asılı olaraq bu bir qədər vaxt ala bilər, amma eybi yoxdur. Biz linkin kopyasını çıxartdıq. Mən yerləşdirdim bu hissəyə, çünki burada nə yazılıb? 2-3 perixoda pa moyumu saytu. Yəni 2-3 perixod, yəni keçid verməliyəm bu sayta. Və təbii ki, müddət göstərməyib, neçə saniyə qalaq, bu müddət göstərməyib. Bax, bu daska abiyavleni budur. Tapşırıqda tövsiyə olunan, yəni tələb olunan variantlardan biri də budur. Klikirəm, adını sılqı po daska abiyavleni. Fikir verin. Bunun üzərində sol düyməni sıxdım. Bu, indi həmin sayta bağlanacaq. Onun linki də bizə lazımdır. Bax, bu saytın kopyasını çıxardım, linkinin kopyasını. Gətirdim vid promptda. Deməli, burada onun üçün yer yaratmışam, daska abiyavleni. Bax, buna yerləşdirirəm. Bu linkin biridir. Yəni, bizə bu tövsiyə olunur. Və təbii ki, bağlaya bilərəm bu daskabla linki. Bu sayt qalsın. Yəni, ehtiyac yoxdur. Və biz axtarırıq. Takru görək burada haradadır. Diqqət eləyəyim. Bax, takru burada bu hissədədir. Bu hissədədir. Nəhər saytda müxtəlif yerdə yerləşdirilər. Bu hissədədir. Və burada deyir ki, yuxarı olan linklərin istənilən birinə vurun. Mən məsəl üçün deyək ki, qarşıda dolar bu linki vurdum və gözləyirəm. Qoy link açılsın, tam açılsın. Kopyasını çıxartdım, copyright və yerləşdirdim, bax, bu takruya, bu hissəyə. Deməli, biz bir linkə vurduq, bir keçid apardıq və bir takru linkini vurduq, kopyaladıq və bir də ki, daska abnavleni bölümündə olan hissəyə. Təbii ki, bu hissəni unutmayaq. Na всех сайтах рекламы делаем по 2-3 переходов. Düzdür, bu 2-3 perixodu edirik, amma bura yerləşdirmək vacib deyil. Mən saytın növbəti səhifəsinə keçid alıram. Baxaq görə bunların səhifəsi, bax, arxiv bloka bölümüdür. Fikir verin. İstənilən bir səhifəsini seçə bilərəm. Məsələn, aprel ayında dərc olunan məqalələrin istənilən birini. Məsələn, bunu seçdim. Bu bizim oldu ikinci keçid linkimiz. Kopyasını çıxardıram. Və yerləşdirdim bura. Diqqət edin.
Və təbii ki, hələlik takruda vurulan link açılıb. Lazım gəlsə bir neçə keçid eləyə bilərik burada hər birində. Saytda qalmağımızın əhəmiyyəti nədən ibarət? Saytda qalmağımızın əhəmiyyəti ondan ibarətdir ki, biz takrunun linklərini vura bilərik. Məsələn, burada keçid alındı. Məsələn, bir dənə də keçid edirəm. Deyir ki, hər saytda 2, yəni reklam verən şəxsin hər saytında 2-3 keçid aparın. Məsələn, vurdum və verxni ssılqı deyir, ikinci linka vurağın. Diqqət eləyək, bu ikinci linki vuraq. Takrunun ikinci linkini. Və götürdük bu ikinci linki. Müvəffəqiyyətlə keçid aldı. Və takruda ikinci linki əlavə elədik. Stavid. Qaldı bizdə bir dənə saytın üçüncü linki. Üçüncü link qaldı. İstənilən bir səhifəsinə keçid ala bilərəm. Üçüncü linki də götürdüm. Kopyasını çıxartdım. Yerləşdirdim bura. Bir sözlə, biz tapşırda qoyulmuş mətni yerinə yetirdik. İki takru linkinə vurduq, yerləşdirdik bura. Daska obnoveniya vurduq, yerləşdirdik bura. Və saytında 3 dənə keçid apardıq. Və atpravit açıq düyməsini sıxırıq. Beləliklə, biz verilmiş tapşırığı tamamladıq. Gördüyümüz kimi, bir neçə saniyə ərzində biz bu tapşırığı həll etmiş olduq. Bax, hər bir istifadəçiyə təbii ki, tövsiyə edirəm ki, tapşırıqları yerinə yetirərkən hökmən diqqətli olsunlar və reklam verən şəxsin tələblərini hökmən onlar düzgün yerinə yetirsinlər. Yoxsa əks təqdirdə təbii ki, reklam verən şəxs sizin tapşırığınızdakı olan hissəni təsdiqlənməyəcək və beləliklə siz vaxtınızı boş yerə itirəcəksiniz. Hələlik bura qədər, gələn dərslərdə görüşənədək. Sağ olun.